Sizlərə video başlayarkən bir neçə sual yönəldəcəyik. Bu suallara cavablarınızı rəylərdə bizimlə bölüşsəniz, məmnun olarıq. Bu dünyaya gəlmə qərarını siz vermişsiniz, doğulacağınız ölkəni özünüz seçirsiniz, sahib olduğunuz bu bədəni istəyərək özünüz mü seçirsiniz? Bir çoxunuz ağız büzərək bu sualları mənasız və dəyərsiz saya bilərsiniz. Cavabları öncədən bəlli olduğu üçün buna cavab vermək özü belə yanlış sayıla bilər. Fəqət, bu sualları sizə verməkdə əsas məqsədimiz NLP-nin kart terminini açıqlamaqdır. Sən dünyaya gələrkən seçə bilmədiyin ailən, cəmiyyətin, mühitin, ölkən, bədənin NLP anlayışını bir kart olaraq nəzərə alınır. Norveçdə doğulan bir həmyaşıdını özündən daha şanslı hesab edə bilərsən. Orlando Bloom'u bu cür xarici görünüşə sahib olduğu üçün bəxtəvər hesab edə bilərsən. Hər birimiz əlimizdəki kartların dəyişilməz olduğunu da özümüzdə hiss edirik. Bəs o zaman biz nə etməliyik? İlk olaraq, yanlış və ya doğru bir kart deyə bir şeyin olmadığını anlayaraq mövzuya başlamaq istəyirik. NLP dəyişilməsi mümkün olmayan kartlara baxış aspektinizi dəyişməyə cəhd göstərərək negativə yüklənmənizin qarşısını alır. Beləliklə, hadisələrə baxışınızı dəyişərək dünyanızı pozitivə doğru dəyişmək şansı əldə edirsiniz. Doğulduğumuz ölkə, kültür, din, ailə, cəmiyyət də daxil olmaqla bütün bunların hamısını duyğu orqanlarımız vasitəsilə algılayırıq. Amerikada doğulan biri ilə Afrikada doğulmuş bir insanın həyata baxışının eyni olmayacağını rahatlıqla öncədən təxmin etmək mümkündür. NLP ilə bağlı ilk videomuzda da qeyd etdiyimiz kimi, duyğu orqanlarımızın bizə çatdırdığı qədərilə ətraf aləmi algılaya bilirik. NLP-də filter termini isə bugünə qədər yaşadığımız hadisələrdən öyrəndiyimiz və duyğu orqanlarımızın bizə ötürdüyü informasiyanın cəmindən qərar mərhələsinə necə keçdiyimizi və o qərarın əslində doğru olduğuna inanmağımızı özündə ehtiva edir. Lakin hər insanın doğruluq anlayışı tamamilə fərqlidir. Misal üçün, 18 yaşlı bir gəncə 60 ilin uzun bir zaman dilimi olub-olmadığını soruşsanız, böyük ehtimal alacağınız cavab 60 ilin çox uzun bir zaman dilimi olduğu ilə bağlı olacaq. Lakin bu sualı siz 80 yaşlı bir insandan soruşsanız, cavabı qısa bir zaman dilimidir, bir göz qırpımında gəlib keçir yönündə olacaqdır. Gördüyünüz kimi, 18 illik həyat təcrübəsi olan gəncin zaman anlayışı ilə 80 yaşlı bir yaşlının zaman anlayışı arasında böyük bir fərq mövcuddur. Özünüzü xoşbəxt hesab etdiyiniz zaman aralığında saatların necə keçdiyini tam olaraq anlaya bilmirsiniz. Amma çətinə düşərkən, problemli hesab etdiyiniz bir anda isə 10 dəqiqə belə sizə çox uzun bir zaman kimi gələ bilər. Bu kimi yüzlərlə nümunə göstərə bilərik. Yəni, 6 duyğu orqanımızın bizə ötürdüyü məlumatlar nəticə itibarilə şəxsi filtrimizdən keçərək subyektiv fikrimiz əmələ gətirir. Ölkələr, dinlər, mədəniyyətlər arasında olan fərqlər bizimlə eyni ölkə, mədəniyyət, din mənsubu olmayan insanları anlamaqda, empatiya qurmağımızda bizim üçün bəzi problemlər yarada bilir. NLP-nin vətəni sayılan Amerikada, Amerikan və Yapon firmaları arasında işçi mübadiləsi proqramı başlanılmasına qərar verilir. Beləliklə, bir Amerikalı işçi Yaponiyaya, bir Yapon işçi isə Amerikaya gələrək bir illik təcrübə keçməli olur. Amerikan firması Yaponiyadan firmalarına gələn istedadlı təcrübəçini qısa bir müddətdə firmadan qovur. Yapon firma məsələni aydınlaşdırmaq üçün mütəxəssis yollayır. Danışıqlardan sonra məlum olur ki, bu istedadlı gənclə ilk görüşmələrində CEO göz kontaktı qurmağa çalışmasına baxmayaraq, Yapon gənc başını aşağı tutub göz kontaktından qaçır. Mənimlə göz-gözə belə gələ bilməyən birinə necə güvənə bilərəm, deyən CEO işçinin müqaviləsini ləğv edir. Lakin, CEO-nun Yaponiyada özündən yaş və statusa böyük insanın gözünə baxmağa hörmətsizlik olduğunu bilməməsi həmin problemin yaranma səbəbidir. Onun üçün göz kontaktı hörmət əlaməti ikən, Yaponiyalı üçün bu böyük bir hörmətsizlikdir. Cəmiyyətimizdə insan etdiyi şeyləri %100 şüurlu şəkildə etməlidir deyə yayılmış yanlış bir algı mövcuddur. Lakin, unuduruq ki, şüurlu beynimizin müəyyən bir potensial mövcuddur. Misal üçün, yol qırağında yürüyüş edərkən gələn zəngə cavab verməli oluruq və bu zaman yağan yağışın səsini və yanımızdan ötüb keçən avtomobilin rəngini tam olaraq algılaya bilmirik.
Çünki həmin anda telefonda danışılan mövzuya köçlənmişik və ətrafımızdakı sıradan hadisələrə şüurlu şəkildə diqqət ayırmağımız üçün bir səbəb mövcud deyil. Lakin, şuur altımız ətrafda olan hər şeyi algılayır və hər hansı bir həyat risk zamanı fəaliyyətə keçirərək beynimizin ana məqsədi olan bizi həyatda tutmağa köçlənir. Bəs şuur altımızın bu potensialını necə istifadə edə bilərik? NLP mütəxəssisləri bununla bağlı məşhur bir nümunəni bizimlə bölüşür. Düşünün ki, hələ heç bir zaman avtomobilin sükan arxasında əyləşməmsiniz və avtomobil sürüb sürə bilməyəcəyinizlə bağlı heç bir anlayışınız mövcud deyil. Bu zaman siz birinci mərhələdəsiniz, şuursuz bilgisizlik. Deyək ki, biz sürücülük məktəbinə yazıldıq və ilk dərsimizdə sükanla, əyləclə və digər nəqliyyat vasitələrini eyni zamanda nəzarətdə saxlamaqla bağlı çətinlik çəkdik. Burada ikinci mərhələyə addım atmış oluruq, şuurlu bilgisizlik. Artıq bir müddət məşqlərdən sonra eyni zamanda əyləci, pedalları və yoldakı digər nəqliyyat vasitələrini nəzarət altında saxlaya bilirik. Lakin bu bizdən böyük bir əmək tələb edir və bu zaman aralığında başqa bir şeyə köçlənə bilmirik. Burada üçüncü mərhələdəyik, bilinçli bilgillik. Sonuncu mərhələdə isə, yəni bunun adı bilinçsiz bilgillik və ya unutma adlanır, artıq aylar sürən məşqlər sayəsində maşın sürdüyümüz zaman özümüzü rahat hiss edir və bu zaman dilimində musiqi dinləyə, telefonla danışa bilirik. Maşın sürdüyümüz zaman dilimində isə bilinçli olaraq əmək sərf etmirik. Belə desək, artıq maşın sürdüyümüzü belə unuturuq. Bu yuxarıda saydığımız mərhələlər ilə siz velosiped sürə-sürə paralel şəkildə hər hansı bir xarici dili öyrənmək üzrə məşqlərinizi həyata keçirə bilərsiniz. Əgər videonu bəyəndinizsə, kanala abunə olmağı, like etməyi və rəy yazmağı unutmayın. Şərhlərdə bizə NLP ilə bağlı suallarınızı ünvanlaya bilərsiniz. Sağ olun, salamat qalın. Növbəti videolarda görüşənədək.